müziği Faik 1967 yılında Lirik Ağanı'nda anadan olmuş. 1972 yılında İmişirani Karadoni kendinde meskunlaşmış. O tarifem bu tarifesini de burada yaşayırıq. Hal hazırda ben özüm Sovet ordusunda olmuşam 2 yıl. Orada təxsis olub gələndən sonra 1992 yılında onun önderimiz ordu sıralarına çağırış edəndə mən də ordu sıralarına daxil oldum. 1996 yılında təxsis oldum. 96 yılında da ailə qurmuşam, 2 evladım var. Hal-hazırda imkanım olmadığına görə bir zamanda özümə sonradan qohumlar köməkli elədi mənə. Belə sağ olsunlar, belə ev inşa etdik. 2019 yılı mayın içində Elektrik Nazirlərinin kısa qapanma nəticəsində evimiz yandı. Saat 10 radələrində qonşular sağ olsun köməkli elədilər. Mümkün olmalı. Davadan yardımlar köməklə söndürməyə köməkli elətdilər. Bəs ürün bu hala düşdü. Mən dəfələrlə İmişli Ziraat Məhsulunun qəbulunda oldum. Yoldaşımın adına məhsulu ünvanladı. Bir əsgər anası kimi bizə köməkli eləsiniz bizim bu evimizin bərpası üçün. Fövqəladə hallardan da 14 min ziyan hesabladı. Bizə də elə bir vəsait yoxdur. Hesabda da işləmirəm özüm. Bir kənd adamları, məsələn, kömək edirlər, 7-1 hektar yer, sualım 20 manat anlamında gəlir çay və s. Dəfələrlə icra başçısına müraciət edə bilmək, heç olmasa işlə təmin edirik. Mənə kəndimizə idarəmiz var. Orada müraciət edə bilmək, vaxtlar yerimiz yoxdur, dedilər. 1996 yılında təxsis olandan bir gün ki, günə kimi heç bir yerdə işləmirəm. Mən özüm Qarabağ torpağında döyüşlərdə qanımı qoymuşam. Heç bir əsas məni nəzərə alıb köməklə eləmirlər. Övladım da hal-hazırda mən olduğum öz hissələdir, Göran Boycanasında xidmət edir. O da dəfələrlə övladdır, valdızına dizcən gedirdi, ata. Nə oldu, köməkli göstərmirlər. Mən də elə sağ olsun bizim tələ vəkilimiz, sağ olsun Razı Nurmayev, müraciət edirəm ki, sormasa Razı Nurmayev, siz mənə nəzər alıb, mənə köməkli etməyinizi sizdən altı dəyəcə də xarş edəm, bir vətəndaş kimi. Bir əsgər atası kimi sizdən bir xarş edəm. Ki mənə köməkli göstərəsiniz. Hal-hazırda yaşadığım damxandan baxın. Komandirlər tərəfindən dəfələrlə özümə təşəkkürlər var. Özüm veteranlıq çıxışqam da var. İndi hal-hazırda yaşadığım çox dərbaq haldadır. Mümkünsüz daxılda bura yenə sığındır. Burada qalacaq yerimiz yox. Bax, mənim yaşadığım yer də burdur, mülkiyyətdir. Bax, baxın, heç bir Qarabağ müharibə veteranı belə yerdə yaşayar. Cənab prezidentimizlə dəfələrlə məktub müraciət edirəm. Mən bilirəm ki, bizim məktubumuz ona çatmır. Cənab prezidentimiz dəfələrlə məmurlara tapşırır ki, aşağılıq təbəkədə olan insanlara qayğı göstərin. Onlar da onların nəzərə alınmır. Bizə bir köməkli etmirlər.